Bugünə dək mən beləcə yaşadım. Enişli yoxuşlu yollardan keçdim. Gah arana köçdüm, gah dağa köçdüm. Ayların illəri zəmi təpişdim. Bugünə dək bax beləcə yaşadım. Halalıma haram tükə qatmadım. Özgə bostanına bir daş atmadım. Haqqı heç vaxt mənlə haqqa satmadım. Bu günə dək, bax beləcə yaşadım. Nə yaltandım, nə də yamaq olmadım. Nə əyrildim, nə də yumaq olmadım. Nə süründüm, nə də maymaq olmadım. Bu günə dək, bax beləcə yaşadım. Dostlarımı barmaq ilə sanadım. Neçəsini test elədim, sınadım. Dönü çıxdım, öz-özümü qınadım. Bu günə dək, bax beləcə yaşadım. Ac da qaldım, yad qapısını döymədim. Məğrur durdum, qamətimi əymədim. Bir körpənin xatirinə dəymədim. Bu günə dək, bax beləcə yaşadım. Evlatlarım qaxılmadı başıma, əhdə sadiq insan çıxdı qarşıma, nə iş gördüm uyğun oldu yaşıma, bu günə dək bax beləcə yaşadım. Həqidəmdən ilqarımdan dönmədim, bu günə dək ruhdan düşüb sönmədim, yersiz yerə danışmadım, dinmədim, bu günə dək bax beləcə yaşadım. Vətənimin hər daşına vuruldum, torpağının qarışına vuruldum, Xan Arazın göz yaşına vuruldum. Bu günə dək bax beləcə yaşadım. Narahatam pərən düşən elimdən, yalan kəlmə heç çıxmadı dilimdən, əl tutduğum zərbə vurdu belimdən. Bu günə dək bax beləcə yaşadım. Bu dünyaya çox boylandım, çox baxdım, şimşək olub səmasında mən çaxdım, Şahmıradam, göl kənd üçün darıxdım. Bu günə dək bax beləcə yaşadım. Bu günə dək bax beləcə yaşadım.